Elon Az saytında Azərbaycanın bütün ərazilərində evlərin satışı barədə geniş məlumat yerləşdirilib. Eləcə də avtomobilini satan, o cümlədən yeni avtomobil almaq istəyən şəxslər burada olan geniş təkliflərlə tanış ola bilərlər. Bundan başqa, vakant iş yerləri barədə hər gün yenilənən elan bazası bizdə Elon Az saytında elan yerləşdirmək çox sərfəlidir. Elon Az'da artıq olanı satın, lazım olanı alın. 24 saat ərzində qaynar xətt. Ulduz 4545.